Qazaxda ölümlə nəticələnən ağır yol qazası baş verib. Hadisə rayon ərazisində dəmir yol vağzalının yaxınlığında qeydə alınıb. Mini avtomobili tırla toqquşub. Nəticədə avtomobilin sürücüsü Qazax rayonunun Çaylı kənd sakini 41 yaşlı İlham Sadıqov hadisə yerində dünyasını dəyişib. Yaralılar isə Qazax mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Tırdan mən bu Tiflisdən gəldim. Nəysə bu öz yolumda Zanəmbəli gedirdim. Elə lapdan o bir dənə Mercedes birdən gəldi qabağıma. Nəysə o üç maşının sağ tərəfindən çıxdı. Bilmirəm 100 sürəti var idi neçədirsə. Gəldi lapdan çıxdı mənim qabağıma. Mən elə buradan gəldi maşınıma vurduysa mənim maşınımı döndərdi bir yana tərəf. Ondan sonra bir şey bilmədim. Faktla bağlı araşdırma apardır. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Səs TV, Qazax.